dostumun yeri var idi. Oradaydım tez. Namiz dedi bu yer hoşuna gelir. Dedim ha ha. Dostum ki mesela kaytarır dedi. Sen gel burada restoran açsak. Ben kirayədə qaldım. Biraz elimde pul vardı ev almağa. Yani, dedim tamam açsak. Dedi o pul zor gəldik. Buranı remont elədik. Təmir falan mehman. Restoran vəziyyətini yətdik çıxartdıq. Biraz bir çox şirkətler sağ olsun bəzi şeyleri hədiyə vermişdi. Və mənim nənəm dünyasında yaşamışdı. Ramazan yasa 700'dən bir neçə mən qaldım. 7'sin kimi qaldım. Başqa bir dostum gəlmişdi yasa. Dedim neyin insan yası baş sağlığı falan diyor. Mən dedim ki Ramazan bir kafe restoran açmışıq. Havalandım. Hay Allah. Ramazan yedi falan. Qaldım Bakıya. 6 ay Ramazan aktardım. Təsadüfən Mərkəzun Vermaq qalanda rastlaşdıq. O da necə rastlaşdıq? İnsan həqiqətən elə bir böyrdə də gözsüz olur. Heç sən kimsə mənə baxır yanına. Çoğundan baxdım bu. O agresiyayla ona yaxınlaşdım və biz 5 dəqiqə söhbət elədik. Ki mən bu qədər 5 dəqiqədən sonra biz qərara gəldik ki, qəzet açırıq. 5 dəqiqədən sonra qərara gəldik ki, biz Ara adlı qəzet açırıq. Sonra bunu radioda verilişini açırıq, sonra saytını yaradırıq, sonra televizyonda verilişini açırıq. Ben eve gelmişim, yoldaşım dedim. Dedim ki, Ramazan görüşün dedi. Bəs pul dedim, əç pulun başını bırak, proyektleri eləyir Ramazan. Ne neyse oldu. Dedim ama bilmiyorum, valla biz 5 dakika danıştık. Ve ben her şeyi başımı bıraktım ve yeniden, hakikaten de böyle işler gördü o arifada. Bir televizyonun düşünün, reklam şöbəsi ikinci adamın səviyyəsinə kadar kalkabilmişdi ve o kadar prodüsör işini bacarırdı. Sen 5 dakika söhbət elində başa düşürdün ki, bu adam bu işi görə biləcək. O şərait de yaradırdı, efir, televiziya. O vaxtı, təsavvurun vaxtında televiziyaları çıxmaq çox çətin idi. Çoxu yasla görmədim, çoxunu onların.